İndi qulaq asın əhli sünnət nə yazır. Baxın, ədəd 73. 73 mənbə əhli sünnət vəhabiyyət nəql elir peyğəmbər dedi. Peyğəmbər dedi 12 dənə imam gərək vücuda gələ. Xoş bu niyə qoymadınız? Bismillah, mən adresləri oxuyum. Fəthül Bari Əsqalani sünnüdür. Fəthül Bari də cildi 3-cü, 3-cü cildi 182 və 212. Mətalibul Aliyə İbn Həcərindir. 4-cü cildi 342-ci səhifəsi. Nəhayə İbn Əsir. 6-cı cild 248-ci səhifədə. Yenə 1-ci cild 154-cü səhifədə. Bəd 6-cı cild yenə 281-ci səhifə. Yenə əvvəlinci cild 153-cü səhifə. Yenə 6-cı cild səhifəyə 220. Tək bir kitabdır ya, hələ bura kimin. Nə yazıblar bunlar? Peyğəmbər buyurdu, baba, məndən sonra gərək 12 imam ola. Baba yazmışan soruş, özündən soruş bu 12 imam. Əgər biz deyənlər döyür, tap ver da. Bəli. Biz deyirik İmam Əli əleyhissəlam, İmam Həsən əleyhissəlam, İmam Hüseyn əleyhissəlam, İmam Səccad taqidə çıxar imam. Biz deyirik budur. Ağa sən qəbul yoxundur, xub yoxundur. Pəs amma qəbul yoxundur bunları, ayrısan taf ver. Peyğəmbər ki, yalan danışmaz. Deyib ağa məndən sonra 12 nəfər gərək imam ola. O da gərək hətmən bu Qureyşdən ola. Bəni Haşim, Şaxiyəz Qureyşdir da. Xub, biz deyirik Şaxiyə nə deyir, laxə deyəriz, nə deyəriz? Şaxə, budaq. Budaq. Budağa, bəli. Xub, budaq deyəriz da. Qureyşin bir budağı nədir? Bəni Haşim. Peyğəmbər buyurub, həmin Qureyşi ki, biz onların bir budağıyıq, 12 dənə gərək, nə ola? Haşimdən olsun. İmam. Xop, ağayanı vəhabilər deyirlər, siz deyən 12 imam döyür. Xeyli xop, bu da biz deyən döyür. İmam Cəfərzadıq döy, İmam Bağır döyür. Amma kimdir? Tapın görün, o, bəs 12-ni tap ver də ayrısından. Məsələn, Ömər, Osman, Əbu Bək, nə bilirəm, Muaviyə, Tirmizi, bəli, hala Yezid, Şimr, nə bilirəm, Ziyad ibn Əbi, Mərvan, tap bunlarda mı 12 dənə, hansıdır? Diqqət buyura, gör, bunlar özləri, öz yazdıqlarının ziddinə də tamam əqidələri. Baxın, bu kəlməyi tamam düzdür, əksərən. Səvaiq-i Muhriqi İbn Həcər, bəli, bir cilddir, 12-ci səhifədə. Fərad-ı Simteyn-i Cüveyni, hala onlar dilə bu şiədir. Musnəd-i Əhməd, 7-8 yerdə. Fəqət kitabların adını oxuyun, icazə buyur, 14. Təhzib-i Tarix-i Dəməşq. Hala kənzül ummalın üçün şumarələr dəqiqli icabəzə verir, bunları oxuyum ilə. Xəbəri 14.971-ci, 33.065-ci, 33.856-cı nümrə şumarə deyə o kitab ki, əhl-i sünnət yazıb. 33.851, 33.800 49, 33.853, 33.854, 33.850, 33.855. Bu nümrədir, hədislərin nümrəsi dedir, bir kitabda fəqət ağayı müttəqi hindi gətirib əhl-i sünnətdən. Bunlarda deyir, ağa, biz qəbul edirik, Peyğəmbər buyurub, məndən sonra 12 imam gərək ola. Hanı ki 12 imam? İcazə adlarını deyim, kitabların qutulsun. Bəli. Kamil İbn Udey ya İbn Ədi, Mu'cəmi Kəbir Təbərani hudud 12 yerdə fəqət gətirib. Səhih Buxari gətirib, Dəlailü Nubuvvəyi Beyhəqi, Əs-Sünni İbn Əbi Asim, Təzkirətül Mövzuat İbn Qeysərani, Tarix Kəbir Buxari, Əs-Silsili Səhih Əlbani ki, deyərlə Buxari cədid, Buxari Rus. O da harda deyib cildi 3-cü, 3-cü deyil, 63-cü səhifədə rəqəm hədisə 964 və 376. Bəd İbn Hibban Məcruhində yazıb, bəd Mizanul Ehtidad, Səhih Müslim, Mişkatul Məsabih Təbrizi, Müstədrəs Hakim, Mu'cəm Zəvaid, Heysəmi, Sunan Əbu Davud xəbəri, bu bir dəndən deyim əqəllən, 4279-cu hədisdir, nömrəyə hədisdir, Əbu Davudda. Xob, bu oldu neçədir cəmən?
73 tane, 73 deyirik biz farsı. Bəli, 73 tane. 73 mored ulemayı ehli sünnet 23 mənbələrində. 23 kitaplarıdır Buxari, Müslim, bu cür adamlar. Bəli. 73 yerdə bu 23 kitabda yazıblar. Peyğəmbər buyurub məndən sonra neçə imam ola? 12 imam olar. Xoş, tapın gətirin də biz deyənləri qəbul yoxuzdur. Görək bu kimdir? Şiənin sözü məntiqidir. Benava sünnüləri, benava bu vəhhabiləri, əvamun nasları bir xəbər qalıb bilə-bilə Şiə. Bəli, xəbəri yoxdur. Baba, Şiə yəni tarixi bilən. Şiə yəni agah, siz bilməm agaha nə deyəriz? Göz açıq. Göz açıq, roşan adama deyərlər. Hə, bizim bir nəfərlə davamız yoxdur. Biz fəqət nida edirik. İnnəməl müminunə ixvə. Bu bir ayə. Vəətəsimu bəhəblillah ki, cəmiən vəla təfərrəqu. Bahəm Allahın rismanından yapışan, Allah ipindən bahəm olun. Bu bizim şiarımızdır. Sözümüz də siz yazanlardır. Öz yazdığımız qalsın kənara. Bənabərin nəticə buldu ki, əhl-i sünnət yazan kitablar şiənin isbat eləməqində, həqqaniyyətində kafidir. Çox sağ olun.